Hava şəraiti ilə bağlı Bakı-Şamaxı yolunda avtomobillərin hərəkəti müvəqqəti olaraq dayandırılıb. Baş Dövlət Yolu Polis İdarəsindən bildirilib ki, çovğun və buzlaşma nəticəsində həmin ərazidə avtomobillərin hərəkətində problem yaranıb. Güclü küləyin əsməsi yol örtüyünün qardan təmizlənməsinə əngəl törədir və eyni zamanda yolun bir çox hissələrində buzlaşma yaranıb. Bu səbəbdən də ərazidə xidmət aparan Baş Dövlət Yol Polis İdarəsinin yol patrul xidməti əməkdaşları tərəfindən qəza hadisələrinin baş verməməsi üçün nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılıb. Lakin aidiyyatı qurumlar tərəfindən yol örtüyünün qardan təmizlənməsi üçün müvafiq tədbirlər görülür. Yolların buzlardan təmizlənməsi istiqamətində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi də iş başındadır. Qurumun yaydığı məlumatda bildirilir ki, gecə saatlarından etibarən sözü gedən hissədə xüsusi texnikalar qarın təmizlənməsinə cəlb edilib. Əsən güclü küləy nəticəsində yol kənarında olan qar yolun hərəkət hissəsini yenidən örtür. Yol ayrıcına quraşdırılmış dəmir beton maneələr qarın digər istiqamətə keçməsinin qarşısını alır. Bu səbəbdən Baş Dövlət Yol Polis İdarəsinin köməkliyi ilə magistral yolun sözü gedən 6 kilometrlik ərazisində əks istiqamət üzrə, yəni paytaxt istiqamətində müvəqqəti iki tərəfli hərəkət təmin olunub. Hazırda Bakı-Şamaxı-Yevlax avtomobil yolunun 39-45-ci kilometrlik hissəsində qarın təmizlənməsi istiqamətində iş aparılır. Ölkə ərazisində davam edən qeyri-sabit hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva məlumat verib. Bakıda və Abşeron yarımadasında bugün axşama qədər küləkli və yağıntılı hava şəraiti davam edəcək. Lakin əvvəlcədən xəbər verildiyi kimi bu proses qısa müddətlidir. Artıq ayın 13-ü səhər saatlarından başlayaraq ölkə ərazisində yağıntılar tədricən kəsiləcək. Bakıda və Abşeron yarımadasında 12-sindən 13-ünə keçən gecə ara bir qar yağacağı, səhər kəsiləcəyi və gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir.